Kaş anam 30 il cavan olaydı. Qazanın dibini yandıran yaşda. Nənəmə mətbəxdən çay aparanda, stəkan nəlbəki sındıran yaşda. Üzünə nisbətən ovucularında anamın daha çox qırışıqlı idi. Heç mən də gəlməzdim dünyaya hələ. Atamla yenicə tanış olaydı. Kaş anam 30 il cavan olaydı. Mən də ki, yenicə dil açan uşaq. İlk dəfə ürəkdən ana deyəydim. Bütün deyəcəyim sözlərdən qabaq. Kaş anam 30 il cavan olaydı. Səsinə laylalar bəstələnəydi. Kaş zaman sürətli keçməsin deyə saatın əqrəbi xəstələnəydi.